Qafqaz Universitetinin texnoparkında Koç Sistem Azərbaycan Məhdud Məsuliyyəti Cəmiyyətinin tədqiqat mərkəzi açılıb. Mərkəzin açılmasında məqsəd ölkənin rəqəmsallaşması prosesinə dəstək verməkdir. Millət vəkilləri və ictimaiyyət nümayəndələrinin iştirak etdiyi tədbirdə bildirildi ki, tədqiqat mərkəzinin açılmasında əsas məqsəd Azərbaycan 2020 gələcəyə baxış inkişaf konsepsiyasının reallaşmasında iştirak etməklə ölkənin rəqəmsallaşması prosesinə dəstək verməkdir. Mərkəz həmçinin Qafqaz bölgəsi üzrə özəl və dövlət qurumları üçün idarə etmə modelləri təqdim etməyə hazırlaşır. Universitetin rektoru Ahmet Sanç qeyd etdi ki, tədqiqat mərkəzi xidmətini daha da genişləndirərək qlobal bazara çıxmağı hədəfləyir. Məqsəd isə yerli məhsullar istehsal edərək Azərbaycan adı ilə dünyaya təqdim etməkdir. Digər çıxışçılar isə vurğuladılar ki, tələbələr tədqiqat mərkəzində təcrübə keçərək part-time işləyəcəklər. Eyni zamanda burada gənclərin yeni ideyalarından istifadə ediləcək. Tədbirin sonunda tədqiqat mərkəzinin qurulmasındakı rollarına, elmi innovasiyaların və yüksək texnologiyaların inkişafına verdikləri dəstəyə görə bir sıra şəxslərə xatirə paketləri təqdim olundu. Bəxtiyar Səlimov, Səfər Nəzirov, Çarçı.